pensiya artımları nə qədərdir və nə zaman ödəniləcək? Əmək pensiyaları haqqında qanuna əsasən bu aydan əmək pensiyaları indeksasiya olunaraq təxminən 15% artırılmalıdır. Pensiyalar adətən ayın ortası ödənildiyi üçün artımların nə zaman veriləcəyi daha çox ünvanlanan suallardandır. Bu barədə millət vəkili iqtisadçı ekspert Vüqar Bayramlı qeyd edib. O bildirib ki, yeni dəyişikliklərə əsasən bu ildən ilk dəfə olaraq maddi yardımların pensiyaların tərkibinə daxil edilməsi və qulluq əlavəsi olan şəxslərin pensiyasının indeksasiya olunması həyata keçiriləcək. Stat. Vahid indeksasiya sistemi bütün əmək pensiyası alan vətəndaşlarımızın pensiya məbləğlərinin hər il yanvar ayında əvvəlki il üzrə orta aylıq əmək haqqındakı artım faizinə uyğun artırılmasını nəzərdə tutur. Ötən ilin ilk 10 ayında orta aylıq nominal əmək haqqı əvvəlki ilin müvafiq dövrünə nisbətən 14,5% artıb. Bu o deməkdir ki, mövcud tendensiya saxlanılacağı halda bu ilin yanvar ayında pensiyalar təxminən 15%-ə yaxın indeksasiya olunacaq. Təbii ki, daha dəqiq rəqəm bu ayın sonuna doğru elan olunacaq. Ekspertin sözlərinə görə pensiyalar yardımlar nəzərə alınmaqla indeksasiya ediləcək. Stat. Beləliklə, 2022-ci ildə pensiyaçılara 200 manat yardım ödənilib. Bu, aylıq olaraq 16,7 manatdır. Məsələn, 400 manat pensiya və ilə ərzində 200 manat maddi yardım alan vətəndaşların pensiya məbləği bu aydan 416,7 manat qəbul edilərək üzərinə indeksasiya faizi qədər artımla hesablanacaq. Bu isə o deməkdir ki, 400 manat pensiya alan vətəndaşlarımızın pensiyası təxminən 62 manat artacaq. 2022-ci ildə orta aylıq əmək haqqında artımla bağlı rəsmi statistika yanvar ayının sonunda bəlli olduğu üçün indeksasiya da məhz o zaman aparılacaq. Pensiya artımları yanvarın 1-dən hesablanır. Amma artımlar fevral ayında ikisi birlikdə ödəniləcək. Deməli, pensiyaçılar artımları gələn aydan etibarən alacaqlar. Amma yanvar ayı üçün hesablanmış artım da fevral ayının pensiya məbləğinə əlavə olunacaq.